Siçanla qurbağanın dostluğu. Bir gün siçan qurbağanın yanına gəlib dedi. Selam, necəsən? Yaxşısan? Hə, yaxşıyam, sən necəsən? Mən də yaxşıyam. Gəl dostuna, bir yerdə yiyəcəksən elə. Qurbağa razı olmur, siçan dil töhməyə başlayır. Və nəhayət qurbağa razılaşır. Onlar dost olurlar. Siçan nə isə axtarır. Axırda gözünə bir ip sataşır. İpi götürüb gəlir qurbağanın yanına. İpi qurbağanın ayağına bağlayır. Qurbağa isə matdım-matdım siçanın hərəkətlərini izləyir. Siçan bir ucunu, ipin bir ucunu qurbağanın ayağına bağladıqdan sonra bir ucunu da öz ayağına bağlayır. Və siçan rahatlaşır. Qurbağa siçandan bunun səbəbini soruşur. Beləcə onlar başladılar dost olmağa. Bir yerdə əyləndilər, bir yerdə güldülər, bir yerdə gəzdilər. Bu söhbətdən 2 gün keçdi. Qurbağa göl qırağına çıxıb otluqda oturmuşdu. Hərdən başının üstündə uçuşan cücüləri tutub yeyirdi. Siçan da yaxınlıqdakı zəmidə sümbül qırıb yeyirdi. Birdən bir qara quş şığıyıb siçanı tutdu. İpin bir ucu qurbağanın ayağına bağlı olduğuna görə qurbağa da göyə qalxmağa başladı. Göydə uçan bir sərçə qurbağanın halını gördü və qurbağadan soruşdu. Ay qurbağa, bu nə haldır? Yoxsa suda qurda yaşamaqdan bezmi de, indi də göyləri seyrində tutmuşsan. Üstünü vurma, öz həliylə dost etməyən bu deyənlərin kim olur?